Mən Müzəffər Elnur Əliquluoğlu 98-ci ildən Neftçi İdman Klubunda fəaliyyətdə başlamışam məşqçilik fəaliyyətinə. Burada hər il bizdə Azərbaycan çempionları yetişir. Mən Neftullayev Arif, Arif oğlu, Dünya Kubokunun gümüş birinci mükafatçısı, Dünya Çempionatının birinci mükafatçısı. Bu nəticələri mən Neftçi İdman Klubunda əldə etmişəm. Mən Həsən Əliyev, güləş üzrə Avropa Dünya Çempionu. Hal-hazırda da böyüklərdən ibarət yığma komandanın məşqçisi. Mən Bayramov Rövşən, Cənnət oğlu, Avropa Dünya Çempionu, 2008-2012 Olimpiya oyunlarının gümüş mükafatçısı, böyüklərdən ibarət yığma komandanın böyük məşqçisi, Neftçi İdman Sağlamlığı Mərkəzinin yetirməsi. Komandamız 23 ildir çempion olur. Burada hər il azı bir 4-5 dənə dünyadan, Avropadan medalımız olur. İlk dəfə 2008-ci ildə, noyabrın 26-sında mən Neftçi İdman Klubuna güləşlə məşğul olmaq üçün gəldim və həmin ilin dekabr ayında Neftçi İdman birinciliyinin çempionatı keçirilirdi və mən o yarışda ikinci yerə layiq görüldüm və bundan sonra mənim kariyeram üçün böyük bir stimul oldu o medal. Arxa fonda gördüyünüz uşaqlar kimi balaca yaşlarımızdan 6 yaşında idmana başlamışam. Biraz böyüdükdən sonra mənim Bakıya oxumağa göndərməyə məsləhət gördü ailəmə. Respublika Olimpiya İdman Liseyinə gəldim. Mənim güləşə gəlməyim tam təsadüf olub. Çünki qohumlar tərəfindən mənim həyətdə dəcəlli elədiyimi görürdülər. Və bundan belə qərara gəldilər ki, hansısa bir idman növünə yönəlsinlər məni. Köhnə komandadır bu, 50-60-cı ilin sastavıdır bunlar. Arif Neftullayevdir, 78-ci ildə dünya çempionu olub. Bir də Viktor Avduşevdir, 97 kiloda, 78-ci ilə Meksikada, o da 3-ə çıxıb. Bu da 70-80-cı illərin komandasıdır. Bu bizim illərindir, 80-90-cı ilə idmançılardır, mən də buradayım. İlk dəfə Neftçi İdman Klubuna gələndə rəhməti Əliqulu müəllim bizə deməli, baxdı və dedi ki, yəni biz biraz gec gəlmişdik, qardaşımla başladıq idmana və o qayda dedi ki, düzdür, biraz gecikmişsiniz idmana, amma nəsə etmək olar. Respublika Olimpiya İdman Liseyindən Neftçi Cəmiyyətinin bir əməkdaşlığı var idi. Biz orada bir qədər məşq gəldikdən sonra bildiyiniz kimi burada biz uşaq olduğumuz yaşlarda burada Rövşən Bayramov, Fərid Mansurov, Bitək Rəhimov kimi idmançılar məşğul olurdu bu cəmiyyətdə. Yəni mənə belə bir əlavə bir stimul verirdi ki, yəni bu idmançılarla biz aldı məşq edəcəm. Əlbəttə ki, məni bu güləşi sevdirən, bu məndən öncə güləşlə məşğul olan idmançılar, yəni Namiq Abdullayev, o vaxt bizdən daha yaşlı nəsi və həmin bu zalda yetişən Fərid Mansurov, digər tanınmış idmançılar, yəni məndə o həvəsi oyatdı və artıq mən də başladım onlar kimi nəticə verməyə. SSR-in vaxtı beynəlxalq turnirlərin neçə nəticələrim olub. Amma mənim sırf marağım, fikrim ancaq məşqçi olmaq olub. İndi medalların sayını hesablasaq, 16 dənə Avropa medalım var, 9 dənə dünya medalım var. Dünya çempionum yoxdur. 9 dənə dünya mükafatçım var, çempionum yoxdur. Həmişə də uşaqlara deyirəm ki, hansız mənə kəmər, dünya çempionu kəmər verilir. Həmişə deyirəm ki, o kəmər kim qoyacaq mənim çiğnimə? İndi inşallah qismət. Mənim atam ilk dünya çempionu olmuşdu. Yunan Roma güləş üzvləri tarixdə bir ilk idi. Bura gəlməyimdə ən böyük motivasiya mənim atam idi. Mən güləş kariyeram boyunca bütün çətinliklər rəğmən, yəni o gözüm qabağına gətirdim atamın qalibiyyətini və onun kimi dünya çempionu olmaq istəyirdim. Təbii ki, bir idmançının idman həyatı çox çətin yoldan keçirib. Belə zallardan, belə arenalardan çıxıb dünya çempionatlarını, Avropa çempionatlarında medal qazanmaq, dünya çempionu olmaq, yəni bu başqa bir histi. İlk dəfə mən Avropa çempionatında 2007-ci ildə çempion oldum. 2011-ci ildə İstanbulda keçirilən dünya böyüklər arasında dünya çempionatında çempion oldum və həmin ildə London Olimpiya oyunlarına vəsiqə qazandım. Bir uşağı hazırlamağa 10 il vaxt lazımdır.
Məsələn, 30 dənə uşaq gəlir, görürsən 30 nəfərdən 1 nəfərindən güləşən çıxar. O da ki, onun üstünə əziyyət çəkməyə hasan deyil. Keçən illəri keçirilən yarışlarda göstərdiyim nəticələrə görə mən dünya çempionatında çıxışım nəzərdə tutuldu və ilk dəfə idi həyatımda, yəni kariyeramda ilk dəfə idi mən ölkə arasında dünya çempionatına iştirak edirdim və çox məsuliyyətli bir yarış idi mənim üçün və atamın da dünya çempionu olmağı və mənim də ilk dəfə orada çıxış etməyim mənim üçün çox həyəcanlı idi və mən o yarışa gedəndə yəni artıq məsuliyyəti dərk edirdim çünki orada qazanacağım medalın əyarından baxmayaraq bu tarix ola bilərdi çünki indiyənə kimi ağır çəkidə dünya çempionatında nəticə qazanan idmançı yox idi, azərbaycanlı idmançı yox idi və mən o yarışda finala çıxa bilərdim. Yarın final görüşündə biraz hakimlərin haqsızlığına uğradım və bürünc medal uğrunda görüşdə çox çətinliklə italyan idmançısına qalib gələrək bürünc medalı özümə təmin etdim və tarixi qələbəni qazandım. Bu zallardan bir neçə, 5 il, 10 il sonra dünya çempionu olacağını düşünmək həqiqətən adamı həyəcanlandırır. Hal-hazırda mən məşqçi fəaliyyətimi davam etdirirəm. Yəni, idmana bir yerə qədər gəldim. Yəni, böyüklərimiz məsələyə çözdü ki, artıq bitir və məşqçi fəaliyyətini başla. Yəni, hal-hazırda məşqçi fəaliyyət göstərirəm. Yəni, idmançılara, yəni, idmana gələn uşaqlara tövsiyəm odur ki, yəni, işlərində möhkəm olsunlar, yəni, zəhmətə qatlanıb yaxşı nəticə vermək üçün, mənim kimi Rövşən Bayramov, Fərid Mansurov kimi nəticə vermək üçün yəni zəhmətə dözüb və artıq o nəticəni verəndən sonra başa düşəcəklər ki, yəni bu işin gözəlliyi nədən ibarətdir. Əlbəttə ki, bu yol çox çətin yoldur. Bu yolda getmək üçün gəlir bütün əziyyətlərə dözəsən, bütün necə deyərlər bu gəncliyi bu idman növünə qurban verəsən ki, gəl bu nəticələri əldə edəsən. 70-ci ilin avazımatlarıdır. Hələ də uşaqlar ingilizcə işləyir oyuna. Bu zalın şəraitini hələ bir balaca biraz belə bir balaca abı havasını düzəlmişik. Zalın şəraitinə baxmayaraq o necə deyərlər, nəticəli nəticə verir.